Now fighting in a preferred 125-pound division. Rus əsilli Qırğızıstanda doğulan qaydasız döyüş üzrə boks yarışlarının çempionu Valentina Shevchenko Qırğız Respublikasına səfər edib. Manas Beynəlxalq Hava Limanında onu Boks Federasiyasının nümayəndələri və azərkeşlər qarşılayıblar. O, 2019-cu ildən vətəndə olmayıb. Sentyabrın sonlarında Qırğızıstan vətəndaşı Valentina Shevchenko ABŞ-ın Las Vegas şəhərində keçirilən yarışlarda Amerikalı Lauren Murphy məğlub edərək 6-cı dəfə UFC çempionu adını qazanıb. İdmançı Valentina Shevchenko etiraf edib ki, o nəhayət Qırğızıstana gələ bildiyinə hələ də inana bilmir. Bu barədə o paytaxt Bişkekdə keçirilən mətbuat konfransında bildirib.